Axşamınız xeyir, yanvarın 4-ünə cinayət işində xəbər vaxtıdır. Laçında Azərbaycan ordusunun hərbiçilərinin düşdüyü qəza ilə bağlı Qubadlı Hərbi Prokurorluğunun və Azərbaycan Respublikası Hərbi Prokurorluğunun Kriminalistika və İnformasiya Texnologiyaları İdarəsinin əməkdaşları tərəfindən hadisə yerinə və meyitlərə baxış keçirilib, izahatlar alınıb və digər hərəkətlər icra edilib. Bu barədə cinayət işinə Respublika Hərbi Prokurorluğundan bildirilib. Faktla bağlı Qubadlı Hərbi Prokurorluğunda Azərbaycan Respublikası Cinayət Məcəlləsinin 351.3 döyüş və ya xüsusi təyinatlı nəqliyyat vasitələrinin yaxud hərbi texnikanın idarə etmə və istismar qaydalarının pozulması, ehtiyatsızlıqdan iki və ya daha çox şəxsin ölümünə səbəb olduqda maddəsi ilə cinayət işi başlanılaraq şahidlər dindirilib, müvafiq ekspertizalar təyin edilərək icraya yönəldilmiş və digər zəruri istintaq hərəkətləri həyata keçirilib. Hazırda istintaq davam etdirilir və qanunvericiliyin tələblərinə uyğun olaraq bütün tədbirlərin görülməsi təmin ediləcək deyə Hərbi Prokurorluğun məlumatında qeyd olunub. Xatırladaq ki, bugün Laçın rayonunda çətin relifli dağlıq ərazidə hərbi nəqliyyat vasitəsinin qəzaya uğraması nəticəsində Azərbaycan ordusunun hərbi qulluqçuları İsmailov Həsən Ümidoğlu və Axundov Səxavət Fərasət oğlu həlak olub. Qəzaya düşən avtomobildə 11 nəfər olub, onlardan ikisi həlak olub, ikisi ağır vəziyyətdə Xankəndi xəstəxanasına yerləşdirilib, digər xəsarət alanlar isə Bərdə rayon mərkəzi xəstəxanasına gətirilib. Masallı rayon polis şöbəsinin istintaq bölməsinin rəisi ilə qobud danışan şəxs cəzalandırılıb. Masallı rayon Həsənli kəndində yerləşən marketin qarşısında bankomatdan pul çıxarmaq istəyən şəxs bankomatın işləməməsini biləndən sonra hirslənib. Həmin vaxt o, bankomatın qəsdən xarab olmasını güman edib və market sahibi ilə arasında anlaşılmazlıq olub. Daha sonra o, Daxili İşlər Nazirliyinin 102 xidmətinə zəng edərək, bankomatdan pul çıxara bilməməsi ilə əlaqədar öz narazılığını bildirib. O şikayət ilə əlaqədar Masallı rayon polis şöbəsinə çağırılıb, şəxs Masallı rayon polis şöbəsinə gəldikdən sonra istintaq bölməsinin rəisi olan polis mayorunun xidməti otağına göndərilib. Şəxs polis mayorunun otağına daxil olan zaman səbəbsiz yerə ona qarşı təhqiramiz ifadələr işlədib. Polis mayoru məhkəməyə ifadəsində deyib ki, şikayətçini dinləyən zaman o verilən suallara qobud şəkildə cavab verib. Şikayətçi davamlı şəkildə səs-küy salmağa, mənim ünvanıma nalayiq ifadələr işlətməyə başladı. Bu zaman səs-küyə toplaşmış digər polis əməkdaşları yaxınlaşıb özlərini təqdim etdilər. Dəfələrlə onu nizam intizama, xidməti iş fəaliyyətini pozmamağa dəvət etdilər. Ona etdiyi əməlin inzibati xəta olduğunu bildirsələr də, şəxs onların qanunun tələblərinə məhəl qoymayaraq öz qanunsuz hərəkətlərini davam etdirdi, deyə polis mayoru ifadəsində bildirib. Bununla belə, təqsirlənən şəxs digər polis əməkdaşlarının nalayiq ifadələr işlətmədiyini deyib. Masallı rayon Məhkəməsinin inzibati xətanı törətməkdə ittiham olunan şəxslə bağlı qərar verib. Qərarı əsasən o, inzibati xətalar məcəlləsinin 535.1 polis işçisi və ya hərbi qulluqçu ki, ictimai qaydanın mühafizəsi vəzifələrini icra edərkən, onların qanunun tələblərini qəsdən tabi olmamağa görə maddəsi ilə təqsirli bilinib, 8 gün müddətinə inzibati qaydada həbs edilib. Sumqayıtda 61 yaşlı kişinin meyidi aşkarlanıb, hadisə Kotec yaşayış massivində qeyd alınıb. Şəhər sakini 1963-cü il təvəllüdlü Baxış Əliyev Əlixan Ələmdaroğlunun üzərində zorakılıq əlamətləri olmayan meyidi yaşadığı evdə aşkarlanıb. Faktla bağlı Sumqayıt Şəhər Prokurorluğunda araşdırma aparılır. Sumqayıt şəhərində 62 yaşlı kişi bədbəxt hadisə nəticəsində ölüb, hadisə Qud dərəsi yaşayış massivində qeydə alınıb. 1962-ci il təvəllüdlü Adı Gözəlov Seymur Dadaşoğlu öz yaşadığı evdə müşahidə kamerası quraşdırmaq üçün ikinci mərtəbəyə çıxıb. Hündürlükdən yıxılan Seymur Adı Gözəlov hadisə yerində ölüb. Faktla bağlı Sumqayıt Şəhər Prokurorluğunda araşdırma aparılır.
Sabirabad rayon polis şöbəsinin əməkdaşlarının keçirdikləri əməliyyat tədbirləri nəticəsində rayon ərazisində narkotik vasitələrin qanunsuz dövriyyəsi ilə məşğul olan şəxs saxlanılıb. Şöbə əməkdaşlarının keçirdiyi tədbirlərlə rayonun Ulacalı kənd sakini Talih Mikayılov saxlanılıb. Onun üzerine keçirilen baxış zamanı iki kibrit kutusunda qablaşdırılmış narkotik vasitə olan marihuana aşkar edilib. Əməliyyat tədbirləri davamı olarak sonuncunun yaşadığı ünvana keçirilen baxış zamanı isə çəkisi 4 kilogramdan artık olan marihuana götürülüb. Faktla bağlı Sabirabad rayon polis şöbəsinin istintak bölməsində cinayet işi açılıb, araşdırmalar davam etdirilir. Nardaran sakininden odlu silah götürülüb, Daxili İşlər Nazirliyinin mətbuat xidmətindən cinayet işine verilen məlumata görə, Sabunçu rayon polis idarəsinin 42-ci polis bölməsi əməkdaşlarının keçirdikləri tədbirlərlə saxlanılan Nardaran qəsəbə sakini əvvəllər oğurluq, dələduzluq və narkotiklərlə əlaqəli cinayetlərə görə məhkum olunmuş Həsən Riniyatovdan nömrəsi silinmiş AKM markalı avtomat silah və 27 ədəd patron aşkar edilib. Fakt araşdırılır. Yanvarın ikisinə keçən gecə Nərmanov rayonu ərazisində evlərin birindən 2000 manat dəyərində santexnik avadanlıqların oğurlanması barədə polisə məlumat daxil olub. Nərmanov rayon polis idarəsinin 18-ci polis şöbəsi əməkdaşlarının keçirdikləri tədbirlərlə oğurluq əməlində şübhəli bilinən Bakı şəhər sakinləri Hacı Rəhim Rəhimov və Valih Əskərov müəyyən olunaraq saxlanılıblar. Xətai rayonu ərazisində mənzillərin birindən 14.000 manat pul və 6.000 manat dəyərində qızıl ziniyyət əşyalarının oğurlanması barədə polisə məlumat daxil olub. Xətai rayon polis dairəsinin 36-cı polis şöbəsi əməkdaşlarının keçirdikləri tədbirlərlə oğurluq əməlini törətməkdə şübhəli bilinən Ağstafa rayon sakini Saadət Həsənov müəyyən olunaraq saxlanılıb. Sumqayıt şəhər polis dairəsinin 2-ci polis bölməsi əməkdaşlarının keçirdikləri tədbirlərlə bir nəfərin bank kartı hesabındakı 396 manat pulun oğurlanması da şübhəli bilinən şəhər sakini Telman Əliyarov müəyyən olunaraq saxlanılıb. Moskvada mənzillərin birinin eyvanından bir yaşlı qızın meydi tapılıb, uşağın ölümündə şübhəli bilinən onun 17 yaşlı anası saxlanılıb. Hadisə Karamezin keçidində yerləşən yaşayış binasında baş verib, cinayət haqqında məlumatı körpənin nənəsi verib. Yaşlı qadın bildirib ki, bir neçə gün əvvəl nəvəsi çimərkən boğulub. Bundan sonra o və uşağın anası meydi balkona aparıblar. Moskva üzrə İstintak Komitəsinin Baş İstintak İdarəsinin mətbuat xidmətindən verilən məlumata görə dindirmə zamanı uşağın anası etiraf edib ki, uşağı çimizdirərkən qızı zorla suyun altında saxlayıb, nəticədə o boğulub. Yeni yetmə ananın daha bir az yaşlı uşağı olduğu da məlum olub. Hazırda araşdırmalar davam etdirilir. Amerika Birləşmiş Ştatlarının keçmiş sevgilisi olan milyonçunu öldürməyə cəhd edən qadını həbs cəzası verilib. San Diego'dan olan 43 yaşlı Tatiana Remli keçmiş əri 57 yaşlı Mark Remli üçün qatil tutduğunu etiraf edib. Onlar Mark 25 milyon dollarlıq miras almamışdan əvvəl 2011-ci ildə evləniblər. Tatiana atçılıq məşqçisi işləyib və gələcək həyat yoldaşı ilə dərslərinin birində tanış olub. 2023-cü ilin mart ayında cütlük ayrılıb. Bundan sonra Tatiana Markın onu silahla hədələyərək zorladığını iddia etməyə başlayıb. Bundan əlavə iddia deyilir ki, keçmiş arvad ciddi maliyyə stresi yaşayıb. Boşanma zamanı kişi ona ayda 15 min dollar təklif edib, lakin bu onun üçün kifayət etməyib. Çünki o ayda ən azı 50 min dollar xərcləməyi vərdiş halına gətirib. 2023-cü ilin avqustunda hüquq mühafizə orqanlarının əməkdaşları Tatiananı Stribrutsk qəfəxanasında saxlayıblar. Bundan sonra o sifarişli qətlin təşkilində ittiham olunub. İstintak müəyyən edib ki, o 2 milyon dollar müqabilində rəfiqəsindən keçmiş ərini öldürməsini istəyib. Lakin dostu məlumatı Markın özünə ötürüb və o bu barədə polisə məlumat verib. Tatiana Remli bu yaxınlarda qətl təşkil etməyə cəhd etdiyini etiraf edib. Məhkəmənin hökmü ilə o 3 il 8 ay müddətinə azadlıqdan məhrum edilib.
Türkiye'de Azerbaycanlı kadın döyülüb hadisə Samsun şəhərinin Canik qəsəbəsində baş verib. Məlumata əsasən kişi evdə Azerbaycanlı arvadı 3 uşaq anası ilə mübahisə edib. Mübahisə daha sonra davaya çevrilib və ər arvad dının qolunu qırıb. Zərər çəkən xəstəxanaya yerləşdirilib. Kişi isə ailə daxili və qadına qarşı şiddətə mübarizə idarəsinin əməkdaşları tərəfindən saxlanılıb. O ilk məhkəmədə həbs edilərək cəza çəkmə müəssisəsinə göndərilib.